Kan, Afina və Berlindən sonra Bakı 2015-in növbəti təqdimatı İstanbulda baş tutdu. Heydər Əliyev Fondunun təşkilatçılığı və Azərbaycanın Türkiyədəki səfirliyinin dəstəyi ilə keçirilən mərasimdə qardaş ölkənin ictimai-siyasi dairələrinin nümayəndələri, mədəniyyət və idman xadimləri geniş təmsil olundu. Qonaqlar əvvəlcə Azərbaycan heykəltaraşlarının Baku 2015-ə həsr olunmuş bürünc heykəllərindən ibarət sərgiyə baxdılar. Biz birlikdə adlanan bu sərgidə 20-dən çox heykəltaraşımızın idmanın müxtəlif növlərinin təsvir olunduğu əsərləri sərgiləndi. Onların hər biri müxtəlif cərəyanları nümayiş etdirməklə özlərində ilk Avropa oyunlarının həyəcanını sənətin dili ilə dolğun əks etdirdi. Sonra qonaqlar Azərbaycanın mənzərələrindən ibarət foto şəkilləri də baxdılar. Burada da ölkəmizin regionları ilə yanaşı Bakının müxtəlif mənzərələri, o cümlədən Azərbaycanın mədəniyyətinin şah əsərləri fotolar vasitəsilə yüksək səviyyədə təmsil olundu. Tədbirin aparıcısı vurguladı ki, ilk Avropa oyunlarının Bakıda keçirilməsi ölkəmizin beynəlxalq miqyasda qazandığı nüfuza söykənir. Siyasi, iqtisadi və mədəni əhəmiyyəti ilə diqqət çəkən bu hadisə həm də Azərbaycanın idman sahəsində son illərdə qazandığı uğurlara dəstək xarakteri daşıyır. Təsadüfi deyil ki, 2012-ci ildən 36 beynəlxalq yarışa ev sahibliyi edən Azərbaycanda ən son 2014-cü ildə bədii gimnastika üzrə Avropa çempionatı keçirilib. 22 illik müstəqillik dövründə 200-dən artıq atletlə yay və qış olimpiya oyunlarında təmsil olunan ölkəmiz bugünə qədər olimpiyadalarda 26, Avropa və dünya çempionatlarında isə 2000-ə qədər medal qazanıb. Daha sonra Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğanın və xanımı Əminə Erdoğanın mərasimə birlikdə ünvanladığı məktub oxundu. Məktubda qədim və müasir Bakıda ilk Avropa oyunlarının yüksək səviyyədə keçəcəyinə əminlik ifadə olundu. Qardaş ölkələrimiz arasındakı əlaqələrin bütün sahələrdə inkişaf etməsindən məmnunluq bildirildi və bu təqdimatın əhəmiyyəti vurğulandı. Azərbaycanın birinci xanımı, Bakı 2015 Avropa oyunlarının təşkilat komitəsinin sədri Mehriban Əliyeva mərasimdə çıxış etdi. Hörmətli xanımlar və cənablar, əziz dostlar, əziz qonaqlar, qardaş Türkiyədə yenidən olmağımdan çox mutluyam. Minillik tarixə malik və dünyanın ən gözəl şəhərlərindən biri olan İstanbulda bu gecə sizləri görmək və salamlamaq mənim üçün çox xoşdur. Çox sağ olun ki, bu axşam bizimlə birlikdəsiniz. Birlik kəlməsi Türk və Azərbaycan xalqlarının hissiyyətini əks edir. Birlik və qardaşlıq dövlətlər arası əlaqələrin də əsasıdır. Biz əsrlər boyu bir-birimizin yanında olmuşuq. Xalqlarımızı möhkəm tellər birləşdirir. Ona baxmayaraq ki, Sovet dövründə 70 il ərzində əlaqələr süni şəkildə kəsilmişdir. Xalqlarımızın qəlbində qarşılıqlı məhəbbət və hörmət daim yaşamışdır. Biz hər zaman bir-birimizi dəstəkləyirik və zənnimcə dünyada ən yaxın və ən qardaş iki dövlət məhz Azərbaycan və Türkiyədir. Azərbaycan öz müstəqilliyini bərpa edəndən sonra ölkələrimiz arası əlaqələr də bərpa oldu və tamamilə yeni bir səviyyəyə qaldırıldı. Bugün demək olar ki, bizim əməkdaşlığımız bütün sahələri əhatə edir. Siyasi əlaqələr ən yüksək səviyyədədir. İqtisadi əlaqələr ildən ilə artmadadır. Azərbaycan tərəfindən xarici ölkələrə qoyulan investisiyaların ən böyük payı Türkiyəyə düşür. Bizim əlaqələrimiz mədəni, təhsil sahəsini əhatə edir. Yüzlərlə Azərbaycan tələbəsi Türkiyənin ali məktəblərində, universitetlərində təhsil alırlar. Azərbaycan və Türkiyə beynəlxalq təşkilatlar çərçivəsində uğurlu əməkdaşlıq qurub. Azərbaycan və Türkiyə birliyi yaşadığımız bölgədə sabitləşdirici amildir. Biz birgə həyata keçirdiyimiz iri miqyaslı layihələr istər enerji sektorunda, istər nəqliyyat sektorunda nəinki bölgə üçün, dünya üçün böyük önəm daşıyır. Türkiyə və Azərbaycan TANAP projesinin aparıcı qüvvəsidir. Gələn il istifadəyə verilən Bakı, Tbilisi, Kars
dəmir yolu Avropa ilə Asiyanı bağlayacaq və bütün bu uğurlu layihələrin, uğurlu proyektlərin təməlində xalqlarımızın qardaşlığı, dövlətlərimizin iradəsi durur. Biz Azərbaycanda Türkiyənin uğurlarına öz uğurlarımız kimi sevinirik. Sevinirik ki, Türkiyə son 10 il ərzində sürətli inkişaf və tərəqqi yolu ilə gedir. Türkiyə böyük 20-lərin üzvü olaraq dünya problemlərin həllinə öz töhfəsini verir. Azərbaycan da son 10 il ərzində dünyanın ən yüksək templarla inkişaf edən ölkəsinə çevrilib. Son 10 il ərzində iqtisadi artım 3 dəfədən çox olmuş, büdcə xərcləri 20 dəfə artmış, yoxsulluğun və işsizliyin səviyyəsi 5%-ə enmişdir. Ölkədə 10 il ərzində 3000-dən çox yeni məktəb inşa olunub, təmir olunub, tarixi və mədəni abidələr bərpa olunur, eyni zamanda yeni mədəniyyət ocaqları, muzeylər, sərgi salonları qurulur. Azərbaycanın beynəlxalq mövqeyi ildən ilə artır və bugün Azərbaycan dünyada etibarlı tərəfdaş kimi tanılır. Və heç də təsadüfi deyil ki, Avropa Olimpiya Komitəsinin qərarı ilə ilk Avropa oyunları Azərbaycanın paytaxtı Bakı şəhərində keçiriləcək. Bu qərar Azərbaycan xalqı tərəfindən böyük məmnuniyyətlə və böyük dəstəklə qarşılanıb. Əziz dostlar, ona baxmayaraq ki, Olimpiya hərəkəti Avropada doğulub və sonradan Avropada bərpa olunub, bu vaxta qədər Avropa oyunları keçirilməyib və tarixə ilk Avropa oyunları kimi daxil olan belə iri miqyaslı yarışmaları qəbul etmək, hazırlamaq və keçirtmək əlbəttə bizim üçün həm böyük şərəfdir, həm də böyük məsuliyyətdir. Bugün Azərbaycan dünyada idman dövləti kimi tanılır. İdmana, Olimpiya hərəkətinə dəstək dövlət siyasətinin əsas istiqamətlərindən biridir. Biz müstəqilliyimizi bərpa etdikdən sonra Olimpiya oyunlarında 1996-cı ildən iştirak edirik və qısa bir zamanda idmançılarımız böyük nailiyyətlər əldə edib, oyunlardan oyuna qazanılan medalların sayı artmaqdadır. Son yay Olimpiya oyunlarında bizim yığma komandamız İkisi qızıl olmaqla 10 medal qazanaraq və bu nəticə ilə Avropa ölkələri arasında 15-ci yerdə, ümumi iştirakçılar arasında isə 30-cu yerdə olmuşdular. Ölkədə idman infrastrukturunun inşasına, müasirləşməsinə də böyük diqqətlə yanaşılır. Son 10 il ərzində Azərbaycanda, Azərbaycanın bölgələrində 50-dən çox yeni müasir olimpiya mərkəzləri tikilib. İdmanla məşğul olan, idmanı özünə peşə seçən gənclərin sayı ildən ilə artır və onların qarşısında yeni perspektivlər, yeni imkanlar açılır. Bu il Çində keçirilən yeniyetmələrin olimpiya oyunlarında bizim gənc atletlərimiz 5-i qızıl olaraq 12 medal qazanaraq 200-ə yaxın ölkənin arasında 10-cu yer tutmuşdular. Ölkəmiz müxtəlif beynəlxalq idman tədbirlərinin keçirilməsində böyük təcrübə əldə edib. Azərbaycanda müxtəlif idman növlərində olan dünya və Avropa çempionatları keçirilir və həm idmançılar tərəfindən, həm də idman ictimaiyyətinin tərəfindən bütün bu tədbirlərin ən yüksək səviyyədə hazırlığı qeyd olunur. Bir sözlə, bütün bu faktorları nəzərə alaraq idmançılarımızın, atletlərimizin nailiyyətləri dövlət tərəfdən idmanın inkişafına möhkəm dəstək, mövcud olan idman infrastrukturu və əlbəttə ölkənin ümumi sürətli inkişafını nəzərə alaraq Avropa Olimpiya Komitəsi bu oyunların məhz Azərbaycanda keçirilməsinə nəzərdə tutub. Oyunlarda 6000-dən çox atlet iştirak edəcək, 20 idman növündə yarışmalar
keçiriləcək. Birinci Avropa oyunları Avropanın idman tarixində yeni bir səhifə açacaq və əlbəttə ilk oyunlar gələcək oyunların səviyyəsini, standartlarını müəyyən edəcək. Ona baxmayaraq ki, hazırlığa cəmi 2 il yarım vaxt ayrılıb, Azərbaycan bu oyunları yay olimpiya oyunları səviyyəsində keçirmək əzmindədir. Bunun üçün bütün lazımlı tədbirlər həyata keçirilir, zəruri addımlar atılır. Biz güclü təşkilat komitəsi yaratmışıq, beynəlxalq qurumlarla, Avropa Olimpiya Komitəsi ilə, beynəlxalq idman federasiyaları ilə çox uğurlu əməkdaşlıq qurmuşuq. Çox sayılı könüllərin köməyindən istifadə edirik və ümidvaram ki, birinci Avropa oyunları ədalətli, sağlam rəqabət, dostluq və həmrəylik şəraitində keçiriləcək. Sonda, əziz qonaqlar, mən fürsətdən istifadə edərək sizi birinci Avropa oyunları izləmək üçün Azərbaycana, Bakıya dəvət eləmək istəyirəm. Bir daha bu axşam bizimlə olduğunuza görə sizə dərin minnətdarlığımı bildirirəm. İstanbul şəhəri mənim üçün çox doğma və əziz şəhərdir və bu şəhərin təkrar olunmaz abu havasını, onun gözəl təbiəti, onun unudulmaz tarixi və mədəni abidələri ilə yanaşı sizlər bu şəhərdə yaşayan insanlar yaradıb və ona görə sizə, sizin sıcaq qonaqpərvərliyinizə görə mən təşəkkür edirəm. Qardaş Türkiyə, sülh, əminəmanlıq və gələcək uğurlar arzulayıram. Çox sağ olun. Daha sonra mərasim iştirakçıları Bakı 2015-ə həsr olunan filmə baxdılar. Filmdə ilk Avropa oyunlarına hazırlıq işləri, Bakıda yaradılan idman infrastrukturu və digər tədbirlər barədə geniş məlumat verildi. Türkiyənin Gənclik və İdman Naziri Akif Çağatay Kılıç qardaş ölkələrimiz arasında bütün sahələrdə, o cümlədən idman sahəsində böyük inkişafa nail olunduğunu dedi. Bildirdi ki, Türkiyə və Azərbaycanın daim bir-birinə dəstək verməsi ölkələrimizin qardaşlıq bağlarını daha da möhkəmləndirib və bugün hər iki ölkə bir çox məsələlərdə eyni mövqedən çıxış edirlər. Bakı 2015-in təqdimat olunduğu şəhərlər sırasına İstanbulun da daxil olmasını yüksək qiymətləndirən Akif Çağatay Kılıç qısa vaxtda oyunlara hazırlıq işlərinin sürətlə davam etməsinin sevindirici hal olduğunu diqqətə çatdırdı. Əmin olduğunu bildirdi ki, ilk Avropa oyunları qitənin tarixinə parlaq hadisə kimi düşəcək. Tədbirin sonunda Elçin Şirinovun rəhbərliyi etdiyi caz qrupu öz ifaları ilə qonaqlara xoş anlar yaşatdılar. Qeyd edək ki, Avropa oyunları 2012-ci il dekabrın 8-də Romada Avropa Olimpiya Komitəsinin Baş Assambleyasının toplantısında təsis olunub və Avropa Olimpiya Komitələrinin yekdil qərarı ilə yaradılıb. Baş Assambleyanın yığıncağında oyunlara ev sahibliyi hüququ Azərbaycanın paytaxtı Bakıya verilib. Avropa oyunlarının Bakıda keçirilməsinə məsul olan Təşkilat Komitəsi Azərbaycan Prezidenti İlham Əliyevin fərmanı ilə yaradılıb. Onda deyək ki, Türkiyə mediası Bakıda keçiriləcək birinci Avropa oyunlarına hazırlıq işlərinə geniş yer ayırıb. Ölkə mətbuatı ilk dəfə keçiriləcək Avropa oyunları və ona ev sahibliyi edəcək Azərbaycanda görülən tədbirlər barədə geniş məqalələr dərc edib. Artıq indidən demək olar ki, 2015-ci ildə Bakıda keçiriləcək ilk Avropa oyunları qitənin həyatında xoş bir həyəcan yaradıb. 2016-cı ildə Rio-de-Janeiro-da baş tutacaq yay olimpiya oyunları ərəfəsində idmançılara özlərini sınamaq imkanı yaradan Bakı 2015-in İstanbul təqdimatı da bu fikrimizi bir daha təsdiqləyir. Və bir maraqlı fakt da gündəmə gətirir ki, Avropanın həyatına bu həyəcan məhz Bakıdan daxil olur. Yunis Orucu, Fazil Hadiyev, Vüqar Quliyev, Faik Məstanov, Xəbərlər, Türkiyə, İstanbul.